Urfa'da bir dene kişinin səkkəli çekibər geçtiği ağarmaz, İranlı cazönen nevet dersedini çekibər geçtisi var. Tərəf adam yolluyor, pulu vermir, zenci vurur, cevap vermir, SMS vahir deyir, dədövə lənət, gecəcək ki, mən pulumu verdi. Hədə müsəlmansılıq bu deyir. Niyə məni qaçırdısan? Niyə məni dəl eləyibsən? Bəran ki, müsəlmansılıq kilo yaşayır müsəlman. Urfa'da duney miyvalar biz nə mənə cəbi. Özdə hamımız dağlarıq yoxumuzdur, vəli cəbi miyvallıq. Sulən bir cəbətik. Cəbət ucuzdur. Çünki yarısı xarab olacaq, atacaq eşiyə. Öz dinlənin əzdəm deyə, baba yemillək uşaqlardır. Qalır yəxcəldə zay olur, köşürük çölə. Siz məsələn deyə, bakilə asıq, ta biz. Ta bilmir ha, yekə günahı əli öndə eləyir. Yekə günahın biri, günahın kəbiri israfdır. Ağa, varım deyir, bir cəbə alıbsan, onu böl. Day, aza əlin çatmır, böl 5 dənə də kasıbı hərəsinə 2 kilo ver. Qoy yesin dədün ehsanında. Bən yox, sənlə bir kilo gələndə sən boynum, mən boynumdan yoğundu. Bəran ki, biz heşab, kitab, nəşudə hərəkət edərik. Elə inşallah, maşallah, al inşallah Allah qadırdır, al inşallah. Al inşallah, maşallah. Baba, inşallah sən, baba bir şeyin yoxdur, inşallah neynəsin sən? Ziyadəxah. Xanım Zeynəb namazı şəbin otduq yeri qılırdı. Mən kişi o adama deyərəm, bu gecə xanım Zeynəbinə bir dənə beyyət eləyə, gecə dəst namaz al, 12-dən önə bir dənə namazı şəb qıla. Bir eşqi Həzrəti Zeynəb deyə xanım, bax bu gecədən yapış əlimdən, andı verirəm o xanım Rüqəyyənin qabarı olan ayaqlarına da məni ötürmə qapından gedəm. Ayrı, bugün məni şikar eləmişdin, gətirmişdin, bax hər bəhaneyi, bax hər turi, məni bilə xələ tutdun. Amma xanım da məni velləmə düşəm şeytanın əlinə. Özü bu gecə at xanım Zeynəbin damənə. Həmin Zeynəbi ki, acından duranmır də yağa. İmam Səccad xəbər aldı, əmmə bəniyə otduq yerin namaz qılırsan. Ərz elədi qardaşın balası, bu qəzaları ki, 3 gündür verirlər. Bunlar o qədə azdır, 2 nəfərə bir çörək verirlər. Mən 3 gündür səhmimi paylayıram uşaqlara, day qudrətim yoxdur duramayaqa.